Salam əziz xanımlar, deməli sizin xahişinizlə yenə qayqanaq bişirmə qaydasını videosunu göstərirəm. Deməli 16 yumurta, 1 xörək qaşığı un, 1 xörək qaşığı su əlavə edirəm. Yaxşıca çalınır. Bir 20 dəqiqə çalınsa bəs eləyir. Ondan sonra 2 qabda qazanda yağ götürürük. 1 kilo 600, əgər 16 yumurtadırsa 1 kilo 600 yağ götürürəm və yağı möhkəm dağ edirik. Yarı bölürük, yarısını bir qazanda, yarısını bişirəcəyimiz hündür qazan olmalıdır. Belə bu şəkildə deməli möhkəm qızdırırıq ta ki yağdan tüstü çıxmalıdır. Yəni güclü odda bişməlidir qayqanaq. Onda möhkəm qızdırırıq və bu şəkildə yumurtanı əlavə elədik çalınmış yumurtanı. Və həmin qazandakı hansı ki digər qazanda qızır, qızıb ki yağımız onu çömçə vasitəsilə bax belə bu şəkildə üstdən tökürük ki bax görürsünüz necə şişir. Ona görə buna mən Rusiyanın istehsalı olan vedrələr almışam. Bax belə bəzəkli 3 dənə almışam. Biri 13 yumurta üçündür, 12, 13, biri 15-16 yumurta üçün, digəri isə böyükü isə 20 yumurta qayqanağı hazırlamaq üçün mən ondan istifadə edirəm və belə bu şəkildə yağı hər tərəfinə gəzdiririk ki, qızarsın. Üzəri qızarsın, çünki altdan güclü oddur, həm də qızmış yağdır, altdan qızdırır, üstdən yəni qızardır. Üstdən də bax, belə bu şəkildə mən dökürəm ki, yəni qızarsın, həm də şişsin. Belə indi yəni baxırıq ki, artıq bir azca qızarıb və çalışıram ki, onu döndərmək. Biraz düzdür, çox isti qaynardır, ehtiyatlı olmaq lazımdır. Çünki adamın əl qoluna atılır, yağ möhkəm, yəni ehtiyatlı olmaq lazım. Çox çətin bir, düzdür, tez başa gəlir, amma çox çətindir. Adamın əl qolu yanır, yəni yağ sıçrayır, üzünə də adamı sıçraya bilər. Çox, yəni, qorxuludur. Bax, belə bu şəkildə ehtiyatlı döndərdim və heyva çubuğu ilə, bax, belə onun həyatımdan özüm düzəltmişəm. Heyvadan, ufluq biraz... yəni yoğundur deyənə onu çeyləmək olmur da, yəni deşiklər böyük olur. Amma bu nazikdir deyə səlqəli çıxır, incədir. Bax, belə bu şəkildə deşiklər elədim və bir də əyirəm, həmin o qaynar yağı, bax, belə başından tökürəm, ortasına, hər tərəfinə gəzdirirəm ki, onun içi bişsin. Əsas qayqanağın, yəni içi də bişməlidir. Əgər o olmasa, bişməsə, içi göy olacaq, yəni dadlı olmayacaq, yaxşı olmayacaq, yəni o effekti verməyəcək. Düzdür, şiş olur, yəni hündür olur, amma içi göy olur, çiy olur. Bax belə, axır ki, bu döndərdim bu yüzündə, yenə onu çubuqla deşdəklər edirəm. Sonra bu ocağın azaldıram. Ocağı azaldıram, qoyuram bamodda, yəni çox da azaltmıram, belə biraz orta. Qoyuram bamodda bişir, yenə bax belə yağı gəzdirirəm ortasına, kənarlarına. Yəni çömçə vasitəsilə vuranda baxıram ki, bərkiyib da, yəni daş kimi olur, taxta kimi olur, bax belə bərk. Sonra yenə döndərirəm, o yüz bu yüz bişirirəm, baxıram. Artıq gördüm ki, çömçənin arxasından vururam, gördüm ki, bərkiyir. Ondan sonra qayqanağımız artıq hazırdır. Qalanını isə Ruhiyyə xanım özü sizə desin. Deməli, sabah bir toy məclisi üçün qayqanaq hazırladım. İndi bir də bişdi. İndi istəyirəm onu göstərəm sizə. İndicə bişdi. İndi mən bunu qoymalıyam, bax belə nimçədə. Nimçədə bu vəziyyətdə olmalıdır. Yəni, biri düz, soğuz qabı üstündən də bax belə düz ki, bunun üstündə bunun yağı süzülsün. Bax belə. Belə görürsünüz, götürdüm bunu çəkir. Çəkirəm köməliyəm. Bax belə. Görünür, oradan. Bu vəziyyətdə, deməli, bu qalmalıdır. Haradasa bir 6 saat, 7 saat. Məsələn, axşamdan bişirib səhər götürmək daha məqsədə uyğundur. Niyə? Çünki bunun tərkibində hamısı yağ bütün süzməlidir. Süzür. Bax, indi, bax belə, bu 6 saat bu vəziyyətdə qalmalıdır.
Bax görürsüz, nimçədən bax burdan yağ süzülüb, bu nimçə dolur yağından. Hələ ikisini də hazırlayıram. Bax belə. Maşallah qayqanağımıza baxın, görün nə qəşəngdir. 16 yumurtadan hazırlamışam. İndi şirələrini də hazırlayacağım. İnşallah sabah səhər mədlisə təhvil veriləcək.